Ele bir yerdi esir zennet-ü rizmanlı Tovuz. Tebiyet gayri adı sanman aziz sandı Tovuz. Kardeşim Tovuzlular bunu yazıp öz yaddaşına. Hayanet eylemez esvah kişi dost yoldaşına. Ermeni Çinli gelip Tovuzludan torpağala. Kişiler sahip olur ölümzen öz damdaşına. Dostuna dostu Tovuz, düşmana düşmandı Tovuz. Ele bir yerdi sen öl zennet-ü rizvan. Cez dolan dağlarını dönmezsen yorguna sen. Emi yoğluyu nezer et kaydıya sen, kanuna sen. Tanıma eviyesin, döy kapısın deyip geride. Tovuzda ced konak ol, şahit olasın buna sen. Allah'ın konaklarına hemşe nehirbandı Tovuz. Ele bir yerdi esir zennet-ü rizvan. Tovuzun saf cemaatı xetrini istetti mene. Ele yoldaşlık edirlər ki, ləzət etdi mənə. Mən bir dostum var, Tovuzlu İlyas qardaşım. Tovuz haqqında nə var, o qardaş öyrətdi mənə. And olsun Allaha ki, bir ayrı ünvandı Tovuz. Təbiyyət qeyri adı candan əziz candı. O qədər olub kəsib dülər ərmənin qulağın, mərd-i mərdana olar qoruyublar el ocağın. Tovuzlular ermənin anasını ağladı məmişə, dəbərən kimi onları eliyiblər darmadağın, dığalarla axı sərhətdi yanmayandı Tovuz. Təbiyyət qeyri adı candan əziz candı Tovuz.